إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلوات الله وسلامه عليه وعلى آله وصحبه أجمعين Əmmə bəd, əziz müsəlman qardaş və bacılarım, bugün Allahın izni ilə mübarək Ramazan ayı bizə qonaq gəldi. O ay ki, Allah Teala onun barəsində belə buyurub, Şəhru Ramazanəl-ləzi unzilə fihil-Qur'anu hudəllin-nəsi və beyinətin minəl-hudə vəl-furqan. Ramazan ayında insanlara doğru yolu göstərən, bu yolu açıq dəlilləri ilə aydınlaşdıran və haqqı batildən ayıran Qur'an nazil edilmişdir. Fəmən şəhidə minkumu şəhrə fəliyasum Sizdən bu aya yetişən oruç tutsun. Niyə görə bu aya qonaq dedim? Çünki o, ildə cəmi bir dəfə gəlir və o, xeyir bərəkət, islah və xoşbəxtliyə səbəb olan Hörmətli bir qonaqdır. Peyğəmbər sallallahu aleyhi və səlləm Ramazan ayı gələrkən səhabələrini müjdələyərək belə deyərdi. Sizə Ramazan gəldi, mübarək bir ay. Allah bu ayda oruç tutmağı sizə vacib edib. Bu ayda cənnətin qapıları açılır, cəhənnəmin qapıları bağlanır, şeytanlar isə zəncirlənir. Bu ayda min aydan daha xeyirli bir gecə vardır. Onun xeyrindən məhrum olan həqiqi məhrumdur. Və həmçinin salih sələflərimiz bu ayı həsrətlə gözləyər, onun gəlməsinə sevinərdilər. Bəzilərindən rəvayət olunur ki, Ramazan gəlməmişdən 6 ay öncədən Allaha dua edərdilər ki, onları Ramazana yetişdirsin. Və Ramazan bitdikdən sonra isə 6 ay dua edərdilər ki, Allah Teala onların Ramazanda etdikləri ibadətləri onlardan qəbul eləsin. Və soruşa bilərsiniz ki, bu ayda xüsusi nə var ki, bütün ili onunla məşğul olurdular. Yəni, o gəlməmişdən 6 ay ərzində ona yetişmək üçün dua edirdilər, o qutarandan sonra isə 6 ay dua edirdilər ki, ibadətləri qəbul olsun. Və bu sualın cavabını bilmək üçün gəlin, Səhih və məqbul hədislərdə Ramazan ayının fəziləti barədə varid olmuş bəzi xüsusiyyətlərə baxaq. Onlardan birincisi, bayaq ayədə qeyd olunduğu kimi Qurani kərimin bu ayda nazil olmasıdır. Hidayət və haqqı batildən ayıran və Allah Teala'nın endirdiyi ən son kitab Qur'an-ı Kerim məhz bu ayda nazil edilmişdir. Və bu da onun əhəmiyyətliyini və həmçinin fəzilətini bizə öyrədən, bizə göstərən bir dəlildir. Həmçinin bu ayın fəzilətinə Bayaq hədisdə qeyd olunan cənnətin qapılarının açılması, cəhənnəmin qapılarının bağlanması və şeytanların bu ayda zəncirlənməsi dəlalət edir. Və bu bir neçə hədisdə varid olub. Cənnətin qapıları açılır çünki bu ayda iman əhli daha çox ibadətlə məşğul olur. Salih əməllərinin sayını daha da artırır və günahlardan uzaq durur. Və Allah Teala onları rəğbətləndirmək üçün daha da onları yaxşı əməllər görməyə sövq etmək üçün Allah Teala bu ayda cənnətin qapılarını açır və cəhənnəmin qapılarını bağlayır. Çünki iman əhli bu ayda günahlardan uzaq dururlar. Və şeytanlar da bağlanır, zəncirlənir və
əvvəl olduğu kimi möminlərə Allahın yolundan uzaqlaşdıra bilmirlər. Yəni möminləri Allahın yolundan əvvəl elədikləri kimi uzaqlaşdıra bilmirlər. Və insanları əvvəlki kimi günahlara sürükləyə bilmirlər. Və başqa hədislərə də baxanda bizə aydın olur ki, bu yəni bağlanan, zəncirlənən şeytanlar böyük və yəni ən böyük və təhlükəli şeytanlardır. Yəni kiçik şeytanlar yəni bağlanmaya bilər. Çünki biz yəni ümumi olaraq, mütləq olaraq demirik ki, oruc ayında, Ramazan ayında heç kim günah edə bilməz və heç kimi şeytan çaşdıra bilməz. Yox, amma əvvəlki kimi eləyə bilmirlər. Və ən böyük, ən təhlükəliləri zəncirlənir. Ondan sonra bu ayın fəzilətinə dəlalət edən yəni hədislərdən biri də hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, oruc tutanın ağzından gələn iy Allah qatında misk iyindən daha gözəldir. Diqqət eləyin. Biz bilirik ki, insan yemək yeməyəndə, mədəsi boş olanda mədəsindən xoşa gəlməz iy gəlir. Və bu iy təbii ki, insanlar arasında xoşa gəlməz bir idi. Lakin o Allaha ibadətin nəticəsi olduğuna görə Allah yanında miskiyindən daha gözəldir, ətiriyindən daha gözəldir. Və buna başqa misallar da var. Məsələn, bəzi hədislərdə gəlir ki, Allah yolunda cihad edən və şəhid olan bir kəs qiyamət günü gələcək və yarasından axdığı qan rəngi qan rəngi, lakin iyi isə qan iyi yox, misk iyi olacaq. Və buna başqa misallar da var ki, hamısı da sübut eləyir ki, dəlalət eləyir ki, ibadət əsnasında, yəni Allaha ibadət nəticəsində meydana gələn bəzi xoşa gəlməz şeylər, amillər Allah yanında, Allah qatında gözəl və ucadır. Ondan sonra Ramazan ayının fəzilətinə dəlalət eləyən amillərdən biri də Qədir gecəsinin bu ayda olmasıdır. Allah Teala buyurur: Bismillahirrahmanirrahim. İnna enzelnahu fi leylatil qadr. Biz onu, yəni Qur'anı Qədir gecəsində nazil etdik. وَمَا أَدْرَاكَ مَا لَيْلَةُ الْقَدْرِ Sən nə biləsən ki, Qədir gecəsi nədir? Leylətül qadri xayrun min əlfi şəhr. Qədir gecəsi min aydan daha xeyirlidir. Və siz təsəvvür eləyin, min aydan daha xeyirli olan tək bir gecə və o gecə də Ramazan ayındadır. Beşincisi, yəni Ramazan ayının fəzilətini bildirən xüsusiyyətlərdən növbətisi odur ki, Allah Taala bu ayda ən üstün ibadətlərdən olan həmçinin İslamın 5 ərkanından biri olan orucu vacib edib. Allah Taala buyurur: Ya eyyuhallazina amanu kutiba aleikumus-siyamu kema kutiba alellezina min qablikum la'allakum tattaqun. İman gətirənlər, sizə sizdən əvvəlkilərə olduğu kimi oruc vacib edildi ki, bəlkə təqvalı olasınız. Oruc bütün ümmətlərə vacib edilib. Bu ayədə biz başa düşürük ki, oruc hər bir peyğəmbərin, bütün peyğəmbərlərin ümmətlərinə vacib edilib. Və bu da onun necə əzəmətli bir ibadət olduğunu göstərir. Həmçinin oruc günahlarının bağışlanması üçün bir səbəbdir, kəffarədir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub, kim Ramazan ayında imanla
əsavabını Allahdan gözləyərək oruç tutarsa, onun əvvəlki günahları bağışlanar. Bunun da mənası odur ki, kim imanla, yəni Allaha iman edərək, orucun vacib olmasına iman edərək və bundan razı qalaraq, könül xoşluğuyla Ramazanı, yəni Ramazan boyu oruç tutarsa və bu ibadətinin savabını yalnız Allahdan istəyərsə və buna şək etməzsə, Allah Teala onun günahlarını bağışlayar. Və başqa hədislərə də baxanda başa düşürük ki, oruc və digər salih əməllər səbəbi ilə bağışlanan günahlar kiçik günahlardır. Böyük günahların bağışlanması üçün isə Allah Teala'ya tövbə eləmək lazımdır. Allah Teala'ya səmimi, ixlaslı tövbə eləmək və yaxşı işləri çoxaltmaq lazımdır. Və həmçinin orucun ən əzəmətli, ən fəzilətli ibadətlərdən olmasına daha bir dəlil odur ki, Allah Teala orucun bilinən bir sayda, miqdarda savabını bizə bildirməyib. Yəni, başqa ibadətlərdə Allah Teala müəyyən qədər savab olduğunu, müəyyən qədər mükafat olduğunu bildirib, lakin orucda isə bunu bizə bildirməyib. Əksinə, Allah Teala belə deyib. Necə ki, Qüdsi hədisdə keçir, Adəm övladının bütün əməlləri onun üçündür. Bir yaxşı əməl 10 dəfədən 700 dəfəyə qədər artırılır. Yalnız orucdan başqa. Çünki o mənim üçündür və onun mükafatını da mən verəcəm. O mənə görə şəhvətini və yeməyini tərk edir. Və bu hədisdən bizə aydın olur ki, başqa salih əməllər Allah Teala bizə bildirdiyi kimi, vəd etdiyi kimi, bir salih əməl 10 dəfədən 700 dəfəyə qədər Allahın istəyindən artırılır. Lakin oruc isə bir orucdan başqa. Yəni, bu da onu bildirir ki, orucun savabı, mükafatı hesabsızdır, saysızdır. Allah Teala bunu sirr olaraq öz qatında saxlayıb və bunu oruc tutanlar qiyamət günü biləcəklər. Və Allah Teala kərimdir, səxavətlidir və biz ümid edirik ki, orucun savabı bizim ağlımıza gəlməyən qədər çox olacaq. Yəni, sual ortaya çıxa bilər ki, bəs niyə görə oruc bu hədisdə keçən xüsusiyyətlərlə fərqlənir başqa ibadətlərdən? Məyər Allah Teala, yəni Allah Teala'ya olunan başqa ibadətlər Allah üçün deyil və ya o bir ibadətlərin mükafatını Allah Teala vermir? Cavab odur ki, belədir, Allah Teala verir və bütün ibadətlər Allah Teala üçündür. Sadəcə bu ibadətdə, orucda elə bir xüsusiyyət var ki, bu xüsusiyyətə görə Allah Teala onu barədə belə deyir. O mənim üçündür və onun mükafatını mən verəcəm. Və sonra da hədisin axırına da fikir versəz, o mənə görə şəhvətini və yeməyini tərk edir. Və bu xüsusiyyət də nədir? Orucda olan bu xüsusiyyət nədir? Onu başqa ibadətlərdən fərqləndirən, onların içindən seçən xüsusiyyət odur ki, oruc Allahla qulunun arasında olan bir sirdir. Oruc tutan insan həmişə cəmiyyət içərisində, insanların içində ola bilməz. Mütləq o vaxtının bəzi hissəsini təklidə keçirir. Və əgər o ixlaslı olmasa, bu ibadəti etməyə əzmli olmasa, ona heç mane olmur orucu pozmağa. Tək qalanda ona bu ibadəti pozmağa heç mane olmur. Lakin mömin kəs, Allahın müvəffəq etdiyi kəs, tək olsa belə bu orucu pozmur. Çünki bilir ki, Allah Teala'nın ona vacib etdiyi bir ibadətdir. Və ona görə də bu ibadətdə ixlaslı olur. Bu ibadətdə ixlaslı olur. Başqalarına göstərmək üçün eləmir. Eləyirsə, Allah Teala üçün eləyir. Və bunun
mükafatını da kıyamet günü görecek. Allah Teala bunun mükafatını kıyamet günü ona verecek. Ve bazı alimler bu hadisten istinbat çıxararaq, yani fayda çıxararaq demişler ki, bütün ibadetler, bütün salih emeller kıyamet günü insan eğer başkalarının, kulların hakkına girerse, kimse zulm ederse vesaire, bilirsiniz ki onun yaxşı emellerinden götürülür, zulm ettiği kesin emellerine, yaxşı emellerine əlavə olunur. Ve bazı alimler deyirlər ki, Allah Teala'nın demesi ki, oruc mənim üçün onun mükafatını mən vereceğim, onu bildirir ki, oruc ibadeti zülmə görə insandan alınmayacaq. Yani orucun savabı insandan alınmayacaq. Yalnız o üçün qalacaq. Ve təsəvvür eləyin, oruç tutan kəs yani buna necə sevinəcək? Qiyamət günü etdiyi əmələ görə necə sevinəcək? Necə ki, hədislərdə gəlir ki, oruç tutan üçün iki sevinç var. İftar edəndə sevinər və Rəbbini görüşünə gedəndə, yəni Rəbbinə qovuşanda sevinər. Və bunun da mənası nədir? Yəni iftar edəndə yəni insan sevinər. Mömin iftar edəndə sevinir. Yəni bunu hamımız yəni başa düşürük, yəni görürük və özümüzdə hiss edirik. Birincisi, çünki Allah Teala bizi orucu tamamlamağa müvəffəq elədi. İbadəti tamamladıq, sevinirik. Və həmçinin bizə bu vaxt ərzində haram etdiyi şeyləri halal elədi. Yiyə bilərik, içə bilərik. Buna da sevinirik. Və ikinci sevinci isə qiyamət günü Rəbbimizə qovuşanda inşallah sevinəcək. Onun bizə verdiyi, möminlərə verdiyi mükafatı görəndə möminlər sevinəcək. Və bu mükafatda ən böyük mükafat da odur ki, Allah Teala oruç tutanları xüsusi bir qapıdan cənnətə salacaq. Hədislərdə gəldiyi kimi cənnətin qapılarının birinin adı Rayyan qapısıdır. Və bu Rayyan qapısından da yalnız oruç tutan kəslər daxil olacaq. Orucun fəzilətinə dəlalət eləyən başqa bir şey də odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm orucu qalxan adlandırmışdı. Və buyurmuşdu ki, oruc qalxandır. Qul onun vasitəsilə oddan, yəni cəhənnəmdən qorunur. Və həqiqətən də oruc qalxandır. Günahlardan, pis əməllərdən, boş sözlərdən və nəhayət cəhənnəm odundan möminləri qoruyan bir qalxan. Həmçinin orucun fəzilətlərindən bugünə son qeyd etmək istədiyim odur ki, oruc qiyamət günü oruc tutan kəs üçün şəfaət edəcək. Quranla bərabər. Necə ki, Abdullah bin Amr radiyallahu anhümənin rəvayət etdiyi hədisdə Peyğəmbər s.ə.v. belə buyurur. Oruc və Quran qiyamət günü qul üçün şəfaət edəcək. Oruc deyəcək, ey Rəbbim, mən onun yeməyinə və şəhvətinə mani oldum. Məni onun üçün şəfaətçi et. Quran isə belə deyəcək, mən onu gecə yatmağa qoymadım. Məni onun üçün şəfaətçi et. Və şəfaət edəcəklər. Yəni Allah Teala onlara izin verəcək ki, onların sahibləri üçün, yəni onları edənlər üçün, oruç tutan üçün və Quran oxuyan üçün şəfaət etsinlər. Əziz müsəlman, qardaş və bacılarım,
Son olarak vurgulayıram ki, biz gerek Allah Teala'ya bize verdiği sayısız nimetlere göre şükür edeyim. Bizi Müslüman ettiğine göre, bize bu azametli ayı verip ve bu güzel ibadeti vacip ettiğine göre, bizi bu aya yetiştirdiğine göre ve bizi bu ayda oruç tutmaya müvaffak ettiğine göre, bunların her biri ayrı ayrılıkta şükür talep edir. Bunların her birine göre biz Allah Teala'ya geri şükür edir. Ve şükür de tekçe kalbde ve dilde değil. Hemçinin yaxşı əməlləri artırmaqdadır. Ve son olarak bir əzəmətli hədisi dikkatinizə çatdırmaq istəyirəm. Talha bin Ubeydillah radiyallahu anhu cənnətlə müjdələnmiş 10 kişidən biri Talha, Allah ondan razı olsun, demişdir ki, o daha doğrusu iki kişi Peygamber sallallahu aleyhi ve sellemin yanına gelir ve İslam'ı kabul edirlər. Yani başka yerden gelirler Peygamber sallallahu aleyhi ve sellemin yanına ve İslam'ı kabul edirlər. Yani eyni vaxta ikisi de İslam'ı kabul edirlər. Ve onlardan biri öbürsindən daha çalışkan, ibadetlerinde daha çalışkan, daha çok yaxşı əməl görən olur. Ve hemen kez cihada çıxır, cihad edir müsəlmanlarla beraber ve şehit olur. Öbürsü ise ondan sonra bir il sağ kalır ve sonra da ölür. Yani sonra yatağında ölür, yani şehit olmur birinci kimi. Sonra Talha radiyallahu anhu deyir ki, mən yuxuda gördüm ki, ikincisi, hansı ki öz ölümüyle, yani belə deyək, yatağında ölən kəs, şəhid olandan qabaq cənnətə girdi. Və sonra başlayır bunu səhabələrə danışmağa, insanlara danışmağa. Və onlar da bundan təəccüblənirlər. Ve Peygamber sallallahu aleyhi ve sellem'e bu çatanda, yani o insanlar Peygamber sallallahu aleyhi ve sellem'e bunu danışırlar ve o deyir, siz bunun neyinden təəccüblənirsiniz? Onlar deyir, ey Allah'ın elçisi, birincisi daha çok çalışkanıydı, daha çok ibadet eləniydi ve hemçinin o şehit oldu. Lakin o biri ondan tez girdi cennete. Yani bu necə ola bilər? Yani təəccüblənirlər. Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur, məğer o birinden bir il sonra ölməyib mi? Yani ondan sonra bir il ərzində sağ qalmayıb mı? Deyirlər ki, bəli, sağ qalıb. Deyir ve Ramazana yetişib ve oruç tutup, yani Peygamber sallallahu aleyhi ve sellem deyir ki, yani o kez bir il sağ kalıp ondan sonra ve bir Ramazan daha çok yetişip ve oruç tutup ve filan kadar namaz kılıp, yani o il ərzində Ramazana yetişip oruç tutup ve filan kadar da namaz kılıp, çünkü günde 5 defa en azından 5 tane fərz namazı var. Ve onlar deyirlər ki, bəli. Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, onların arasında yerlə göy qədər fərq var. Ve bu hədisdən biz başa düşürük ki, insan eğer salih olarsa, mümin olarsa, onun hayatının uzun olması, onun bir il belə daha çox yaşaması onun üçün daha çox əməl etməyinə fürsətdir. Ve bu əməllərdən də ən əzəmətli əməlləri zikr edir Peygamber sallallahu aleyhi ve sellem. Namazı və orucu. Fikir verin. İki nəfər gəlmişdi. Eyni vaxtda İslam'a girmişdilər. Biri o birindən çalışqan idi və şəhid olmuşdu.
Bilirsiniz şahit olmağın savabı necə böyüdü. Ona her şey bağışlanır. Lakin o biri bir il çok kaldı ve bir il ərzində Ramazana yetişdi ve oruç tuttu ve namazlarını kıldı ve bunun sebebiyle de o şahit olandan daha tez cennete girdi. Ve bu bir daha bize Allah'a şükür etmeye çağırır ki Allah Teala bize müvaffaq elədi, bizi bu aya çatdırdı. O kadar insanlar oldu ki bu aya çatmadı müminlerden. O kadar insanlar oldu ki istirdiler, lakin çatmadılar, əcəlləri yetişdi. Ve o kadar insanlar var ki Ramazan ayı girip, lakin onlar gaflet içindedirler. Müslüman olanlardan ve olmayanlardan. Elə müslümanlar var ki Ramazan ayı girir, lakin oruç tutmur. Məhrumdur Allah da onu bu ayın fəzilətindən, bu ayın rəhmətindən, bərəkətindən məhrub edib. Amma əgər bizi buna müvəffəq edibsə, Allah Taala'ya buna görə şükür etmək lazımdır. Və bu ayda çalışmaq lazımdır ki, daha çox ibadətlərə fikir verək. Daha çox xeyirli əməllər, yaxşı əməllər görək. Və pis əməllərdən, pis sözlərdən, qeybətdən, nəmmamlıqdan, böhtandan və s. uzaq duraq. Və inşallah bundan sonraki dərslərdə də çalışacağım ki, Ramazan ayı ərzində bizə lazım olan mühüm məsələlərə toxunum və Allahdan istəyirəm ki, Allah Taala bizi bu aya yetişdirdiyi kimi bu ayın sonuna da sağ salamat çıxmağa nəsib eləsin və həmçinin sadəcə bu aydan çıxmağa yox, bu aydan bağışlanmış və rəhm olunmuş halda çıxmağa nəsib eləsin. Və Allah Taala bu ayda etdiyimiz bütün ibadətləri qəbul eləsin və müsəlmanların, bütün dünyadakı müsəlmanların hallarını islah eləsin və Allah Taala müsəlmanları yeryüzündə izzətləndirsin və onları öz dinlərinə, düzgün əqidələrinə qaytarsın. Və Allah Taala'dan istəyirəm ki, bizi eşidib və faydalanlardan eləsin. Vallahu a'lam. Ve sallallahu ala nebiyyina Muhammed.